Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Beynəlxalq Ədalət Məhkəməsində Azərbaycanın irqi-ayrı seçkiliyin bütün formalarının ləğv edilməsi haqda Beynəlxalq Konvensiyanın pozulmasına görə Ermənistana qarşı qaldırdığı iddiası ilə bağlı dinləmələr keçirilir. İki gün keçiriləcək dinləmələr COVID-19 pandemiyası səbəbindən video formatda keçirilir. Məhkəmənin bəzi hakimləri prosesdə şəxsən iştirak etsələr də bəzi üzvlər və tərəfləri nümayəndələri video əlaqə vasitəsilə prosesə qoşulublar. Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə xüsusi nümayəndəsi olan Tayvaklar regiona səfər edəcək. Bu barədə o, özünün Twitter hesabında məlumat verib. O yazıb ki, Bakıda, Tiflisdə və İranda görüşlər keçirəcək. Avropa İttifaqı çiçəklənən və barış içindəki Cənubi Qafqaz üçün tərəfdarları ilə birgə çalışır deyə diplomat öz Twitterində qeyd edib. Ağcabədi rayonu Mərkəzi Xəstəxanasının keçmiş direktoru Fövzi Tahirovun cinayət işinin istintakı yekunlaşdırılıb. Baş prokurorluqdan verilən məlumata görə aparılmış istintak əməliyyat tədbirləri ilə Fövzi Tahirovun qeyd olunan vəzifədə işləməklə Həkim Məsləhət Komissiyasının sədri səlahiyyətlərini həyata keçirərkən 2019-2020-ci illər ərzində xəstələrin sənədlərinin əlillik dərəcəsinin müəyyən edilməsi məqsədi ilə aidiyyəti qurumlara göndərilməsi müqabilində Hər bir şəxs üçün 502 min manat olmaqla, ümumilikdə 24 şəxsdən 28.400 manat məbləğində pul vəsaitinin xidmət otağında rüşvət qismində almasına əsaslı şübhələr müəyyən edilib. İstintak zamanı Fövzi Tahirovun rəhbərlik etdiyi tibb müəssisəsinə işə qəbul olmaq üçün ona müraciət etmiş ayrı-ayrı şəxslərin qeyd olunan xəstəxanada işlə təmin olunması müqabilində 3.000 manat pul vəsaitinin xidmət otağında təkrarən rüşvət qismində almasına da əsaslı şübhələr müəyyən edilib. İş üzrə toplanmış sübutlar əsasında Fövzi Tahirova Cinayət Məcəlləsinin təkrar rüşvət alma maddəsi ilə ittiham elan edilərək, barəsində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmiş və cinayət işi baxılması üçün Lənkəran Ağır Cinayətlər Məhkəməsinə göndərilib. Bugün Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla Qətər Başnazirinin müavini və Xarici İşlər Naziri Şeyx Məhəmməd bin Əbdülrəhman Altayn arasında görüş keçirilib. Görüş vaxtı Azərbaycan hökuməti ilə Qətər hökuməti arasında ümumvətəndaş pasportlara malik şəxslər üçün viza tələbinin qarşılıqlı aradan qaldırılması haqda saziş imzalanıb. Sazişi Azərbaycan Xarici İşlər Naziri Ceyhun Bayramovla Qətərin Xarici İşlər Naziri Şeyx Məhəmməd bin Əbdülrəhman Altani imzalayıblar. Küveytdə neft emalı zavodunda güclü yanğın baş verib. Yanğın Əhmədi limanındakı zavodda başlayıb. Küveyt Milli Neft Şirkətindən verilən məlumata görə hazırda hadisə yerində çox sayda yanğın söndürən çalışır. Xəsarət alanlar barədə hələ ki dəqiq məlumat yoxdur. Və sonda oktyabrın 19-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında sabah arabir yağış yağacaq, bəzi yerlərdə intensiv olacaq, şimal-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 14-16, gündüz 17-19 dərəcə isti, Bakıda gecə 14-16, gündüz 17-19 dərəcə isti olacaq. Atmosfer təzyiqi 762 mm civə sütunu təşkil edəcək, nisbi rütubət
70-80% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə arabir yağış yağacağı gözlənilir, ayrı-ayrı yerlərdə leysan xarakterli olacaq. Dağlıq ərazilərdə isə qar yağacağı ehtimalı var. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq, şərq küləyi əsəcək. Havanın temperaturu gecə 12-16, gündüz 19-24 dərəcə isti, dağlarda gecə 0-5, gündüz 5-10 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.